بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وحلل عقدة من لساني يفقه قولي Allahumma waffir fihi hadzi min barakatih wa sahhil sabili ila khairatihi wala tahrimni qabul hasanati ya hadiyan ila al haqqil mubin amin ya rabal alamin Allahun salam olsun siz aziz dəyərli möftərəm bizi izleyen tamaşaçılara Allahımıza bir daha sonsuz həmdlər, sənalar olsun ki, bu mübarək ayın, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın yeni bir günündə, yəni 19-cu günündə boynumuza minnət qoyaraq, ömürdən vəfq alaraq, sizinlə bir daha qarşılaşmağı, ilahi çalamları paylaşmağı və xüsusilə günün duasını, şərh r izah etməyə bizə lütf etmiş. İnanın, biz bunu danışdığımız üçün, siz əzizlərimiz eşitdiyiniz üçün Rəbbimizə nə qədər şükürlər, həmdələr, sənalar etsək də yenə azdır. Bəli, adətü üzrə biz günün duasını ilk öncə hərfi tərcümə, qısa mənasını söyləyərək, sonra müxtəsər zəhənət edirik. 19-cu günüm duasında Allahdan istəyirik: "Allahumma waffir fihi hazzī min barakātik. Ey mənim Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qənimətimi artır. Mənim payımı daha artır" deyə istəyirik. "Wasahhil sabīla ilā khayrātih." Bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır deyə ikinci duamız və üçüncü hissəsində vallah tahrimni qabulə hasanatih ya hadiyan ila al-haqqi al-mubin. Ey açıq aşkar haqqın tərəfinə yol göstərən Allah, bu ayda mənim əməllərimin qəbul olunmasından məni məhrum etmə. Yəni etdiyim əməlləri məndən qəbul etdiyə Allahdan istəyirik. Axaqan əziz tamaşaçılarımız. Biz günün duasının ilk cümləsində Allahumme vaffir fihi hazzimi bərakəti. Allahım. Ramazan ayında olan bərəkətlərdən mənim qənimətimi artır deyə istəyirik. Bu ay doğrudan da bərəkətli bir aydır. Bu ay Allahın insanın özünü bağışlatmasına ömründə ildə bir dəfə möhlət və fürsət şans yaratdığı bir aydır. Bu ayda elə bərəkəti bu kifayət eləyir ki, bu ayda Quran içərimnin bir ayə oxumaq, bir Qur'anı xətm etməyə, bitirməyə, bütövlükdə tamamlaməğa bərabərdir. Və bu ayda insanın bir xurmanın yarısı qədəri və ya bir içim su verməsi qədəri oruc tutana iftar zamanı orucunu açmasına bir qulu azad etməyə bərabərdirsə görün Allah bu ayədə nə qədər nə qədər bərəkətli əməllər bizim üçün vermiş. Allahumma waffir fihi hazzimun barakatə. Eymən mə Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qəlnəmtimi, mənim payımı artır deyə Allahdan istəyirik və bu ayda çalışıb xüsusilə biz duanı artırmalıyıq, duanı çox etməliyik. Çünki bu ayın elə bərəkətindəndir ki, peyğəmbərimiz insanlara xitab edərək, üz tutaraq, səslənərək buyurdu: "Du'a kun fihi mustecaba." Bu 1 aydır ki, Bu ayda sizin dualarınız keçərlidir. Çalışaq bu ayda qəbrimizin ilk gecəsi üçün, o anımız üçün dua eləyək. Çünki ölüm anının necə bir çətin olduğundan, hətta peyğəmbərlər belə, peyğəmbərlərin onların cənazələrində, namazlarında iştirak etdiyi insanlar belə qurtula bilməyib. Hətta hədis uçsuda müqəddəs hədislər ştabında Hurramilahanın cəm etdiyi əsərdə qeyd olunur ki, gündə 70 dəfə, 70 marrə yer xitab eləyər. Yəmin adam. Anta tam şala zahri, sən mənim üzərimdə gəzirsən. Wotu ni bu ala zahri, mənim üzərimdə günah edirsən. Unutma ki, wotu az bu ala batni Mənim içərimdə, mənim bətnimdə əzab görəcəksən. O qəbr əzabı, qəbr sıxıntısı ki var, onları ləhədin darlığı bəzən bu boyda dünya insana dar gəlir. Evdə təngə-nəfəs olursan, narahat olursan, küçəyə çıxırsan, bəzən olduğun yeri tərk edib, bəzən olduğun ölkənin şəhəri tərk edib başqa bir ölkəyə gedirsən, nədən rahat olasın? Amma bu dünya düşünək bizə narahat olduğu bir halda, bu qədər genişlik olduğu bir halda biz narahatlığı hiss ediriksə, lahdin darlığı. Lahdin darlığını darlığın. heç düşündünmü? Onun sənə yaradacağı narahatlığı, bu yerin təng olmasını düşündünmü? İnanın, biz o anları düşünsək, burada dualarımızı artarırıq. Və bu gün Elə çalışaq o günlərimizi yada salaraq və 70 kərə 70 dəfə səslənər Ənäbeytul Aqor beval Hayat. Mən əqrəblər, ilanlar eviyəm. Yəqin ki, şahid olubsuz, bəzən qəbir ziyarətlərinə getdikdə, qəbr üstə getdikdə qəbrlərin üzərində dəliklər olur. Dəliklər olur. Məs insanın bu dünyada etdiyi bəzi əməllərə görə Allah ilan və ya qarışqa müsəllət eləyər insanın cəsədinə. Hətta belə bir şeir var, nəzmə çəkiblər ki, Sultandır can bədəndə, bədən taxtı saltanat. Sultan ki öldü, taxt düşər etibarıdən. Gəlgəl gözlüyür yoluvu mauriləmur. Mar ilan da murçə qarışqıya deyellər şeirdə kafiyə görə mar elə mur. Baxaq, yəni qarışqı ilə ilan insanın müəyyən əməllərinə görə tanrı tərəfindən onun cəsədinə müsəllət olar. Sultan da can bədəndə, bədən təxti saltanat. Hakimə hakim edən, məmuru məmur edən onun oturduğu kürsü deyil, onun canıdır. Sultan ki öldü, Artı şərəi təbirdən. Əgər onun canı sağlam olmasa, insan xəstə olarsa, o kürsüdə otura bilməz. Əgər danışmaqdan məhrum oldusa və fikirlərini söyləməkdən məhrumondusa, o orada olmaz. Sultandı can bədəndə, bədən taxtdır saltanat. Cəlgər gözlüyür yolunu mar eləmur, əylə xilas intizaridən. Yəni biz əgər o anları düşünmüş olsaq, İnamın əlimizi duadan qaldırmarıq. Hətta İmam Əli əleyhissalamın bu mövzuda belə bir kəlamı var ki, "İzavuzə ibnul adəm ələzə izavuzə ibnul adəm ələ turab, nudiya maləkum minəl məlailikə bi salasati sayahatil." Elə ki, Adəm övladını torpağa qoydular, mələklərdən biri səyhə səsләнər insana üç söz deyər hərəkət edən dünya, əməllə dünya hərəkətə. Sən dünyadan ayrıldın, ayrıldız, yoxsa o səndən ayrıldı, bir-birinizdən ayrıldız? Baxın, bəzi insanlar dünyaya sarmaşıq təki sarının. Yəqin ki, kənd yerlərində, rayon yerlərində olan izləyicilərimiz bilər və ya kəlt təsərrüfatı ilə təbiətlə bağlı olan insanlar bilər, sarmaşıq əgər nəyəsə sarınırsa, Onu qəfarmadan, ayırmadan bir-birindən qorxmaz. Bəzi insanlar həmin o sarmaşıq təki dünyaya elə sarınıb və məleş ona söyləyər. Dey görüm, sən dünyadan ayrıldın, bir-birimizdən ayrıldınız, yoxsa dünya səndən ayrıldı? Dünyaya həris olan insanlar susuz insanın su axtararkən şor su içməsinə bənzəyir. Baxın əziz tamaşaçılar, əgər mən susuzamsa, axtardığım sudusa, mən dəniz suyundan və ya hox müəyyən o turs sulardan, duzlu sulardan istifadə edərəmsə, axtardığımı tapmağıma rəğmən mənim suya olan tələbatım, təshnəliyim daha da artar. Baxın o, bəzən dünya əhlində burada ev, orada ev, orada yer, burada yer gözün doymaması eyniliklə bunun bənzəri misalıdır ki o axtardığını tapır eyniliklə susuz insanın şor su içməsi kimi onun yanğısı onun susuzluğu artır və ikinci sözü bu olar mələğin ki eynə bəqənül qafiyü və ma az əfək axı sənin vuran əlin var idi vuran qolun var idi məzlumun haqsızcasına haqqını mərim siyardın atıya əl qaldırdın anıya əl qaldırdın ailəyə əl qaldırdın vama az afak eynə bədənül qavi sənin o güclü qüdrətli əlin hara getdi səni burada gücsüz çaresiz durma salan nədir və üçüncüsi məqsədi ilə buna görə qeyd edirəm ki mələk səslənər eynə əhibauka vama ohşak Sənin dostların hara getdi? Harda qaldı? Səni belə tək, qorxunc vəhşət içində qoyub hara getdilər? Axı insan dünyasını dəyişmək həmin varı, dövləti, sərvəti qalır. Dostuysa ən yaxşı halda qəbrin kənarı necəm? Hələ sonda o cəmaatla birlikdə onlar da kənarlaşıb gedir. Və burada insan qəbirdə olarkən yer O mumiyyətli səslərlə ana beytul aqaribəl hayat. Mən aqrəblər, ilanlar eviyəm. Ana beytul vahta, ana beytul vahşa, ana beytul zulmə. Mən qorxulu bir evəm. Mən qaranlıq, zülmət bir evəm. Onda ki əzizlərimiz, günün duasında ki biz Allahdan istəyirik, Allahumma vaffir fihi hazze min bərəkəti. İlahi, bu Ramazan ayında olan bərəkətlərdən mənim payımı, mənim qənimətimi artır ki deyirik, dua ən böyük paydır. Çalışaq biz duamızı çox edək və o an elə bir andır ki, o anda insanın nə malı, nə sərvəti, nə olduğu vəzifəsi, məqamı, nə də ki onun dostları onun yardımına dəyməz. Yalnız və yalnız insana öncədən yolladığı əməllər onun dərdinə dəyər çalışaq biz sağ ikən əməllərimizi özümüzdən öncə bir zülmət qaranlıq bir yerdə əgər hərəkət edirsənsə gəmlər itərkən mayaqdan istifadə edirlər bu onların sahilə çıxmasında tufanda küləkdə mayakonların istiqamət verici yönəlticisidir bizim əməllərimiz də özümüzdən öncə göndərdiyimiz həmin o mayaqlardı o işıqlardır. Özümüzdən sonrakı əməl buna bənzəyər. Allah rəhmət eləsin Məni Mərdəbilinin Təzəlliyyət əsərində nəzmə çəkib. Mən sadəcə olaraq qısaca olaraq, müxtəsər formada onu qeyd eləyirəm. Deyir bir yaşlı insan yatağa düşür və sağ ikən ona namaz qıl dedişdə qılaram hələ vaxta var deyir. Amma ölüm anında oğluna vasiyyət eləyir ki, oğlum mən Heç mənam indi səhvimı anlamışam, xəta nöqsanımı dərk etmişəm ki, sağ vəkəmdən namaz qılmamışam. Amma mən dünyamı dəyişəndən sonra mənim namazımı qıldırsan. Allah ömürdən vəfa qılsa, bu ölüm yatağından oyansam, qalsam, ayağa dursam özüm qılaram. Deyir Allah ömürdən möhlət verir. Yaşadan da o öldürəndə, o saxlayan da, o aparan da o yataqdan qalxır amma yenə də sözünə əməl eləmir. Axı insan çətinə düşəndə xilas yar axtarışına çıxır. Və zülmət, qaranlıqda yol gedərkən oğlu atasına bu əməli, əməli şəkildə isbatlaması üçün əlində fanar olur. O öncələr qədimdə əldə fanarlar olardı, neftlə işləyən fanar əlində tutur, atası əlində əsə, qabaqda gedir, oğlu arxada qalır. Çox diqqətlə dinləyək və qulağa salsaq bu məsələ qısa amma düşündürücü bir məsəl. Oğlu bilərəkdən geriyə qalır. Atası səsләнir oğlum, axı mən qarşını görmürəm. Bu arxadan gələn işığın əgər arxada bu fənar işıq qalacaqsa mənim nə dərdimə dəyər? Mənə heç bir faydası yox. Oğlu yaxınlaşaraq təbəssümlə atasına söyləyir ki, atacan, bax, arxadan işığın insana faydası olmadığı kimi, əgər o əməli insan özü etmirsə, arxadan bunu yollayarlarsa, faydası az olar. Yəni görməkdə məhdudiyyət yaranır. Əgər bunu sən özünlər öncə yollamış olsan, bu əməl sənin üçün o zülmət qaranlıq gecələrdə bir fanar tək bir mayaq təki irəlliyər və sən də onun işığına gedərsən. Və biz də günün duasında Allahdan istəyirik ki, Allahım, bu gün mənə bu gündə, bu ayda olan bərəkətlərdən çoxlu pay, çoxlu qənimət ayır deyə istəyirik. Ya hadiyen ilal haqqil mubin. Ey açıq-aşkar haqqın tərəfinə yol göstərən Allah. Amin ya Rabbi aləmi.